maraqlı izləyirsiniz. Bələdiyyə seçkiləri davam edir və Real TV-də bələdiyyə seçkilərindən birbaşa yayımlar davam etdirir. Bildiyiniz kimi artıq səhər saat 8-dən etibarən seçkilərin başlamasına start verilib və ölkədin 118 seçki məntəqəsində seçkilər keçirilir hazırda. Biz də Real TV olaraq 24 saylı Nizami rayon 24 saylı seçki dairəsinin 1 saylı seçki məntəqəsindəyik. Mən sizə hazırda seçki prosesi haqqında ətraflı məlumat verəcəyəm. Vətəndaş qeydiyyatda olduğu seçki məntəqəsinə gələrək şəxsiyyət vəsiqəsini təqdim edir və onun barmağı sol əlin baş barmağı yoxlanılır ki, ultrabənövşə şüa vasitəsilə ki, burada bunun da səbəbi odur ki, yoxlama prosesi ki, başqa yerdə qeydiyyatdan keçibmi, başqa yerdə səs veribmi, bu yoxlanılır. Daha sonra isə vətəndaş şəxsiyyət vəsiqəsini təqdim edir növbəti qarşıdakı tərəfə ki, orada Mərkəzi Seçki Komissiyasının üzvləri və eyni zamanda sədirlər əyləşir. Şəxsiyyət vəsiqəsini təqdim edildikdən sonra isə vətəndaşın sol əlinin baş barmağına bu gözə görünməz mürəkkəbdən səpilir ki, o mürəkkəb də yəni bunun səbəbi də odur ki, digər bir seçki məntəqəsində vətəndaş səs verə bilməsin və qeyd etmək istəyirəm ki, səs vermə yəni hər bir şəxs sadəcə bir dəfə səs verə bilər öz bələdiyyə üzvünə və 18 yaşı olan, 18 yaşdan yuxarı olan Azərbaycan Respublikasının vətəndaşları bələdiyyə üzvünü seçmək haqqı var. Daha sonra isə burada şəxsiyyət vəsiqəsinə qeydiyyatdan keçdikdən sonra vətəndaş məhz bu otaqlara yaxınlaşır. Otaqlarda öz bələdiyyə üzvünü seçdikdən sonra bu otaqlarda, bu kabinələrdə daha sonra isə qutuya yaxınlaşaraq öz üzvünü seçdiyi kağızı məhz bu seçki qutusuna atır. Və beləcə səs vermə prosesi bitir və biz də 18 yaşı tamam olmuş Azərbaycan vətəndaşlarından səs vermələrdə mütləq və mütləq şəkildə iştirak etməyi tövsiyə edirik. Real TV birbaşa olaraq sizə səs vermədən ətraflı məlumatları verməyə davam edəcək. Efirimizi izləmədə qalın.